COP29'un 5. günündə Bakı Təşəbbüs Qrupunun dəstəyi ilə müstəmləkə ərazilərinin nümayəndələri tərəfindən yerli xalqların hüquqlarının kütləvi pozulması əleyhinə etiraz aksiyası keçirilib. Aksiyada Fransanın müstəmləkəsində olan ada ölkələrinin fəalları iştirak ediblər. Onlar bu aksiya ilə Fransaya mesaj göndərdiklərini bildiriblər. Aksiyanın əsas məqsədi müstəmləkəçilikdə olan dünyanın müxtəlif bölgələrində yerləşən xalqların azadlıq uğrunda apardıqları mübarizəyə dəstək verməkdir. İnsan haqları dünyada hamını əhatə edən mövzudur. Müstəqilliyə gəlincə isə təkcə ərazilərdən söhbət getmir. Eyni zamanda ekonomik, siyasi, sosial baxımdan hər tərəfli müstəqilliyimizi qazanmaq istəyirik. Biz də ona görə buradayıq və təşkilat ondan ötürü fəaliyyət göstərir ki, hansı ölkələr ki, müstəmləkəçilikdən əziyyət çəkirlər, həmin ölkələrə kömək edək. Həm territorial baxımdan, həm də saydığım digər aspektlərdən bütünlüklə müstəqillik qazansınlar. Qərbi Afrika daxil olmaqla ümumi Afrikanı nəzərdə tuturam, baxmayaraq ki, ölkələr kağız üzərində müstəqildir. Ancaq onların iri şirkətləri klimatik cəhətdən iqlim dəyişikliyinə səbəb olurlar. Çünki gəlib bizim resursları istismar edirlər və iqlimə də zərər vururlar. Bizim torpaqlarımıza da, ətraf mühitə də. Afrikadan Amerikaya, Asiyaya, Avropadan Sakit Okeana, Karib dənizindən Avstraliyaya qədər bütün ərazilərdəki yerli xalqlar dünyadakı 8 milyard əhalinin bir hissəsidir. Biz Nigeriyanın yerli əhalisinin rifahı üçün tərəfdaş olaraq buradayıq. Bu fikirləri Afrikanın Səhiyyə Təşkilatları Assosiasiyasının rəhbəri Uzodinma Adriyeji jurnalistlərə açıqlamasında deyib. Assosiasiya rəhbəri əlavə edib ki, Nigeriyadakı bəzi yerli xalqların fərdlərinin hüquq və imtiyazları hər gün pozulur. Onlardan bəziləri öz təbii mühitlərindən uzaqlaşdırılaraq əlverişli, əlçatan və dayanıqlı alternativlərlə təmin olunmayıblar. Bu səbəbdən yerli insanlara qayğı göstərilməlidir. Biz BMT-nin yerli əhali ilə bağlı rəsmi siyasətinin hər bir ölkə üçün təbiətə çox yaxın mövcud olan, təbii mühitimizin saxlanılmasında ilk növbədə məsul olan, təbii mühitin qorunmasına cavabdeh olan yerli insanların rifahı üçün uyğunlaşması, qəbul edilməsi və həyata keçirilməsi üçün məcburi olmasını tələb edirik. Bu insanlar ətraf mühitə, mədəniyyətə, sivilizasiyalarına və rifahlarına görə sıxışdırılırlar. Əsrlər boyu insanlara ətraf mühiti qoruyub saxlamağa yardımçı olan bəzi yerli mədəniyyətlər məhv edilib. Dünya yerli insanlara diqqət yetirməyincə, iqlimə nəzarətə nail olmaq üçün göstərdiyimiz səylər nəticə verməyəcək. Həmçinin COP29 çərçivəsində keçirilən aksiyada qeyd edilib ki, Qvineya Cənubi Amerikada müstəmləkə altında olan yeganə ərazidir. Aksiya iştirakçıları ölkələrin 2024-cü ildə Fransanın müstəmləkəsində olmasına etirazlarını bildiriblər. Parisi müstəmləkə siyasətinə son qoymağa çağırıblar. Fransanın müstəmləkəçiliyində olan yerlərin BMT-nin dekolonizasiya edilməli ərazilər siyasına salınmasını tələb edib. Həmçinin müstəmləkə altında olan ərazilər üçün iqlim dəyişikliyi sahəsində ədalət tələb olunub. Əgər biz birlikdə hərəkət etməsək, iqlim dəyişikliyinin öhdəsindən gələ bilmərik. Gücümüzü toplamalı, mübarizə aparmalıyıq. Onun üçün əlimizdən gələni etməyə məcburuq. Əgər biz bir olsaq, hər şeyin öhdəsindən gələ bilərik. Bu səbəbdən də bütün ölkələr, kontingentlər bir olmalıdır. Birlikdə hərəkət etməliyik. COP29 bizim səsimizi dünyaya çatdırmağa bir növ kömək idi. Aksiyanı keçirməkdə əsas məqsədimiz vəziyyətimizi insanlara çatdırmaqdır. Aksiya iştirakçıları sülh və yaşıl dünya naminə müstəmləkəçiliyə son. Gecikən ədalət inkar edilən ədalətdir. Təhsili fikirləri müstəmləkədən azad edək. Müstəmləkəçiliyə yox deyək. Kimi şüarlarla keçirilən dinc aksiyada etirazlarını ifadə ediblər. Xatırladaq ki, COP29 çərçivəsində Mavi Zonada Azərbaycan təşkilatları tərəfindən həyata keçirilən birinci aksiyada müstəmləkə güclərinin istismar siyasətinin və onun ağır nəticələrinin, xüsusilə ətraf mühitə və yerli xalqların sağlamlığına vurduğu ziyanın aradan qaldırılması tələb olunub.